Abşeronda insanlığa sığmayan hadisə baş verib. Masazırda yolun kənarına körpə uşaq atılıb. Ötən gün axşam saatlarında Masazır kəndi ərazisində tükürbədici hadisə baş verib. Belə ki, naməlum şəxs körpə uşağı gətirərək bura atıb. Qeyd edim ki, uşaq artıq tapılan zaman ölü halında olub. İlkin məlumata görə telefon torbaya qoyularaq küçəyə atılan uşaq tapılanda artıq ölmüş vəziyyətdə olub. Hadisə şahidləri bildirib ki, yeni doğulan körpə maşınlarının sürətlə irəlilədiyi yolun kənarında aşkarlanıb. Sakinlər bu hadisəni şiddətlə qınayıblar. O körpə uşağın dırnağına qurban olum. O uşaqdan ötürü aylarla, illərlə əsir qalanlar var. 20 ildən uşaq gözləyən həsrətində olanlar. O uşağı kim atıbsa o analıq hüququndan məhrum olunmağa yaxşıdır. Çox pis. Onu necə qarşılamaq olar? Anaya yarışan, insanlığa yarışmayan bir hadisədir. Mən şəxsən eşitdim, şoka düşdüm onu. Hadisə keçən axşam olub. Səhər-səhər işə gələndə mən də eşitdim ki, burada yolun qırağına, bizdən arası bir 20 metrə yolun qırağına atıblarmış ora. Yoldan keçən görüb, polisə məlumat verib, polisə gəlib götürüb aparıb. İnsanlığa yarışmayan hadisədir. Yəni, mən tezdən onu eşitmişəm, bir gün də şokdayım. İnsan deyil də, buna heç bir ad qoyma olmaz. İnsan deyil bu insan. Yanvarın 18-də gecə saat 01 radələrində Abşeron rayonu Masazır kəndində yerləşən yaşayış komplekslərinin birinin qarşısında avtomobil yolunda selofan torbaların içərisində yeni doğulmuş uşaq meyidi aşkar edilib. Hazırda Abşeron rayon prokurorluğunda araşdırma davam etdirilir. Meyit məhkəmə tibb ekspertlərinin iştirakı ilə daxili və xarici müayinə edilib, o cümlədən zəruri ilkin prosessual hərəkətlər həyata keçirilib. Nizami Rəsulov, Ramiq Abbasov, Dünya TV.